Eskişehir'den İzban Seçim'e bürüz mükafat kazanmışsın. Bilmek isterdim bu bürüz mükafat senin için nedir? Nece kıymetlendirir sana? Hiçbir bilmirəm ne deyim. Mən bura qızıl medal için gelmiştim, lakin onun nail ola bilmədim. Vətənimizə en azından bürüz medal getirdiğim için de sevinirəm bir tərəfdən. Ve inşallah çalışacağım ki gelecek yarışlarda bayrağımızı en güzel zirvelerle dalgalandırmış bilirik ki senin üzerinden indi bir mənalı ister keçmir bir kadar məyus olmuşsan ama bu idmandır ve idmanda heç kimin yolu öyle düz yalnız gələbələrdən ibarət deyil yəqin ki sən indidən artık növbəti görüşlere hazırlanırsın bəli inşallah elə idman hələ indən sonra mənim üçün elə bir sıfırdan başlayır. Çalışacağım ki, gələcək hər bir yarışda onsuz da ciddi yanaşırdım. Yəni bugün qismət olmadı qızıl medal kazanım. Çalışacağım ki, gələcək yarışlarda mənim qələbənə sevilən hər bir insanı sevindirim və gələcək yarışlarda bu qələbə hissini onlara yaşadım. Rəsul, bəzən yəni insanların fikirləri müxtəlif oldu da, tənqid eləyənlər də oldu, sənə dəstək olanlar da oldu. O insanlara nə demək istəyərdin? Mən onları başa düşürəm, əlbəttə fikir azadlığıdır, kim nə istəsə düşünə bilər. Lakin bu idmandır, bu da əgər udmağı bacaran, udmağı da bacarmalıdır. Çünki hər dəfə qələbə olmur. O insanlar başa düşmürsə, mən onlar başa düşürəm çünki onlar çünki mənim çəkdiyim əziyyətin 1%-ni heç kim çəkməyib. Mən nələrdən keçib və nə yaşamışam və hansı vəziyyətindən gəlib bu yarışa çıxmışam, heç kim bilmir onu. Onu bilsəydi o insanlar ilə fikirləşməzdi. Dəstəklərə də çox sağ olsunlar ki, mən də onların o dəstəyini inşallah gələcək yarışlarda doğrudacağım inşallah. Sənə uğurlar arzu edirəm. Növbəti yarışı yəqin artıq indidən gözləyirsən. İnşallah. Hansı yarışda olacaq yəqin? Hələ bilmirəm. İnşallah məşqçilər, yəqin ki, federasiya rəhbərliyi ona qərar verəcək. İdil sonunda bir şey.